Qabusdan da 3 qat dünya, 8 qat respublika çempionu Toğrul Mikailovla görüş keçirilib. Qabusdan Gənclər və İdman İdarəsinin təşkilatçılığı ilə keçirilən görüşdə rayon rəsmiləri, gənclər və məktəblər iştirak edib. Çıxış edənlər Toğrul Mikailovun beynəlxalq yarışlarda qazandığı uğurlardan danışıblar. Bildirilib ki, 20 iyul 2019-cu il tarixində Gürcüstanın Batumi şəhərinə keçirilən MMA üzrə professional döyüşdə 56 kq çəki dərəcəsində çıxış edən idmançımız Gürcü idmançıya qalib gələrək çempionluq Toğrul Mükəliyevin sonuncu döyüşü Ruminiyada keçirilən Kung Fu Sanda üzrə Dünya Çempionatı olub. O 60 kq çəki dərəcəsində mübarizə apararaq qızıl medalın sahibi olub. Aprel döyüşlərinin iştirakçısı olan idmançı gənclərə də öz tövsiyələrini verib. Mən özüm aprel döyüşsündə iştirakçı olmuşam. Mənim məqsədim budur ki, Azərbaycan bayrağını bütün dünyada tanıdmaq. Allah'a çox şükür olsun ki, yavaş-yavaş tanandırıb bütün dünyada. Mən ən böyük arzularımdan biri idi ki, mən himni səsləndirəm, Ermənilər də ayaq üstə o himni qulaq asmağı. Ona şükürlər olsun ki, 3 dəfə mən onu bacarmışam. Görüş diskussiya şəraitində davam edib.